çevrəyə çəkilən iki toxunun arasındakı bucağın dərəcə ölçüsünü tapın. A bucağı O çevrəsinə çəkilən iki toxunun arasındakı bucaqdır. Deməli, bu bucaq A bucağıdır. Çevrəyə çəkilən iki toxunun arasındakı bucaq çevrə xaricindəki nöqtədən çevrəyə çəkilmiş iki toxunun arasındakı bucaqdır. Deməli, AC çevrəyə C nöqtəsində toxunur. AB çevrəyə B nöqtəsində toxunur. A bucağının ölçüsü nəyə bərabərdir? Videonu dayandırıb özünüz həll etməyə çalışın. Deməli, A bucağı O çevrəsinə çəkilən iki toxunun arasındakı bucaqdır. Fərz edək ki, bunu etməyə cəhd etdiniz. Verilmiş məlumata əsasən, D bucağı daxilə çəkilmiş bucaqdır. 48 dərəcədir və O həmin qövsə söykənir. Deməli, bu söykəndiyi qövsü, yəni SB qövsü. O, bu qövsə söykənir. Bu, daxilə çəkilmiş bucaqdır. Həmin qövsə söykənən mərkəzi bucaq, daxilə çəkilmiş bucaqdan 2 dəfə böyük olacaq. Deməli, bu, 96 dərəcə olacaq. Burada 3 işarə qoya bilərik. Çünki artıq ikili işarəni istifadə etmişik. Onlar hər ikisi SB qövsünə söykənirlər. Deyə bilərsiniz ki, SB qövsünün ölçüsü 96 dərəcədirsə, mərkəzi bucaq 96 dərəcədir, daxilə çəkilən bucaq bunun yarısı olacaq, yəni 48 dərəcə. Bu bizə necə kömək edir? Əsas məsələ odur ki, bucaq dairəvi şəkildə əhatə edən bucaqdır. Deməli, AC və AB hər biri çevrənin toxunanıdırlar. Çevrəyə toxunan xətt çevrənin radiusuna perpendikulyar olacaq. Deməli, buradakı bucaq 90 dərəcə olacaq. Bu bucaq da 90 dərəcə olacaq. OC, CA-ya perpendikulyardır. OB, yəni radius, BA-ya perpendikulyar olacaq. BA toxunandır və OB radiusu ilə B nöqtəsində kəsişir. Bizim burada 4 bucaqlımız var. A, B, O, C 4 bucaqlıdır. Deməli, onun daxili bucaqlarının cəmi 360 dərəcəyə bərabərdir. Gəlin bunu belə yazaq. A bucağının ölçüsü üstə gəl 90 dərəcə, üstə gəl digər 90 dərəcə, üstə gəl 96 dərəcə. Bərabərdir 360 dərəcəyə. 360 dərəcəyə bərabər olacaq. Və ya 180 çıxsaq. Əgər bunu hər iki tərəfdən çıxsaq, bizdə A bucağının ölçüsü üstə gəl 96 dərəcə alınır. Bu da bərabər olur 180 dərəcəyə. Gəlin düşünək, A bucağının ölçüsü və ya A ilə buradakı O bucağının ölçüsü, bunu COB bucağı adlandıra bilərik. Bu bucaqlar əlavə bucaqlardır. Əgər onların cəmi 180 dərəcə olarsa, biz hər iki tərəfdən 180 dərəcə çıxsaq, olacaq A bucağının ölçüsü bərabərdir. Bunu kiçikdir işarəsinə oxşatmaq istəmirəm. A bucağının ölçüsü, bu daha çox bucağa oxşuyur. A bucağının ölçüsü bərabərdir 180 çıxılsın 96. 180 çıxılsın 90 bərabərdir 90 və sonra 6 çıxırıq. Bu da bərabərdir 84 dərəcə.